Emir. Mübarek olsun. En rezil düşmanının başı. Salih övliyamıza peşkeş. Şimr İbn-i Zilcövşen'in başı. Allah'ın salamı olsun Kümrü öldürənə. Əllərin var olsun pəhləvan. Fətlərin fətinin şükür səcdəsi var. Əbu Muflis. Bəli, əmir. Hüseynin qatillərinin siyasını aç. Kümrün adının dövrəsini xətt çək. Oldu, əmir. Sənam İbni Ənəsin adınında. Görünür, qiyamın bütün fətlərini öz adına yazmaq fikrindəsən. Hüseynin qatilləri üçün Keysan Əbu Ömrə, yəni Həzrəti Əzrail. Həzrət İblisdən də müğayət ol, Sərdar. Əuzibillahi minəşşeytanirracim.